Bunda suyu çok oldu. Del olacağım hemen. Peki semaya düz deyir. Zöhrü xaladan borca pul istəyim də. Bəs anam razı olmasa. Anamdan icazə alım, sonra da Zöhrü xalanı danışarım. Hə, Gülşən. Axşamın xeyir, anam. Neyinirsən? Axşamın xeyir. Heç nə, neyinəyəcəm? Bildiyin kimi, mətbəxtəyəm. Ana, Tural necədir? Evdədir? Sən gedirəm, cavab da vermir ki, heç olmasa səsini eşidim. Evdədir, qızım. Mənim otağımda uzanım. Narahat olma, yaxşıdır. Necə narahat olma, Ümid? Çox pis oluram. Əlimdən deyə içində gəlmir, ürəyim partlayır. Yaxşıdır, qızım. Özü vəylə al. Hər şey düzələcək. Ana, gör nə deyirəm, bax. Bilirəm ki, indi atanın da pulu yoxdur da. Deyirəm, bəlkə Zöhrə xaladan borca pul istəyim. Yox, yox, Güşən, Güşən, mənə bax, mənə qulaq as. Heç kimə ağız açmırsan, qızım. Qətiyyən. Ayana, yaxşı da, bilirəm ki, pul quz yoxdur. İndi borc istəyərəm Zöhrə xaladan, öz adımdan istəyərəm. Nə bada? Eşidirsən məni, nə bada, ağılsızlıq eləmə. Heç kəsdən, heç nə istəmirsən. Tural xəstə zat deyil. Necə yəni xəstə deyil, Tural? Xəstə deyil də, mən yalandan demişəm. Yaxşı da, indi belə deyirsək ki, mən Zöhrü xaladan borc pul istəməyim. Özüm yalan dedim. Bir tərəfdən Sərinə, bir tərəfdən Samaya, uşağı bezdirmişlər. Ona görə məcbur oldum, bu yalanı uydurdum. Nə danışırsan, indi qızlar əl çəksin deyə sən yalandan demirsən ki, Tural xəstədir.